Valla kırdar yedi. Getirmişim tam böyle, mesela Sultan diye, mesela Lejan diye. Almadı, mesela şimdi getirmişim satabilirim. Yani məhsulumuz kalır yani. Xaçmazda pomidor sahələrində iyulun ortalarından başlayaraq kütləvi məhsul yığımına başlanılıb. Bu il sahələrdə bol məhsul yetişib. Fermerlər məhsuldarlıqdan razı qalsalar da, alıcı azlığı və qiymət onları razı salmır. 30 kilograma yaxın pomidorla doldurulmuş yeşik alıcılara 5-6 manata təklif olunur. Təsərrüfatçı Füzuli Paşayev rayonun aşağı Zeyid kəndində 0,25 hektar sahədə pomidor becərib. Bol məhsul əldə edən fermer yetişdirdiyi pomidoru sahədən birbaşa topdan satış qiymətinə satmağa üstünlük verir. Fermer bildirir ki, may ayından sahələrə köçürülən pomidor şitilləri mövsüm boyunca 10-12 dəfə suvarılır, zərər vericilərə qarşı 4-5 dəfə dərmanlanır, amma satışdan əldə olunan qazanc bu xərci ödəmir. 15 manat, 14 manat, 16 manatla başlamışdıqsa, indi bir dəqiqə 4 taxta yeşiyi gəlir 5 manata, 6 manatadır. Bu da ki, heç bir təsərrüfatçıya sərf eləmir ki, bu pomidoru yetişdirmək üçün ki, kilosu ona hesablayanda gəlir 15 qəpiyə, 20 qəpiyə kilosu düşür. Bu da ki, təsərrüfatçılar sərf eləmir, çünki xeyir qalmır. Keçən ilə baxanda qiymətlər çox ucuzdur. Keçən il çünki demək olar ki, 4 taxta yeşi 10 manat, 8 manata rahat təsərrüfatçı sata bilirdi. Amma bu il isə demək olar ki, 5 manat, 4 manat, 6 manat. Keçən il pomidor məhsul az idi, amma alıcı çox idi. Amma bu il isə demək olar ki, məhsul çox, bazarda özünüz də baxa bilərsiniz. Amma ki, alıcı qüvvəsi çox zəifdir. Bu il Xaçmaz rayonunda 1934 hektar sahədə pomidor əkilib. 1 hektar pomidor sahəsindən orta hesabla 40-50 ton məhsul almaq mümkündür. Xaçmazda əsasən pomidorun Lajen, Sultan, Sevimli növləri becərilir. Vəli Turan, Rizvan Hacıyev, Şəms Quliyeva, APA TV.